Tikmə, geyim, parça nümunələri, xalça, keramika, musiqi alətləri, arxeoloji qazıntılardan əldə olunan əşyalar. Tarixi əhəmiyyət daşıyan hər bir eksponatın zaman-zaman bərpaya ehtiyacı olur. Onlara muzey sərvətləri və xatirə əşyalarının elmi bərpa mərkəzində yeni həyat verilir. Muzey sərvətlərinin elmi bərpasına başlanılması 20-ci əsrin 50-ci illərinə təsadüf edir. 67 ildir fəaliyyət göstərən əsası bərpaçı rəssam Fərhad Hacıyev tərəfindən qoyulan mərkəzdə bugünə dək 30 minə yaxın eksponat bərpa olunub. Qarabağ muzeylərinə məxsus olan eksponatları bərpa edirik. Həmçinin də şəhid ailələri bizə tez-tez müraciət edirlər. Öz ailə üzvlərini deməli aid eksponatları, şəxsi əşyalarını bərpa eləməyə xahiş edirik və böyük bir məhəbbətlə, böyük bir həvəslə biz onları bərpa edib ailələrə qaytarırıq. Hal-hazırda bizim mərkəzdə 200-dən artıq bərpa ehtiyacı olan eksponatı var. Bu iş səbir, diqqət, dəqiqlik, həssaslıq, tarixi və mədəni irsi sevməyi tələb edir. Bugün ölkə muzeyində nümayiş olan bir çox tarixi irs nümunəsi işini sevərək görən kollektivin zəhməti hesabına sərgilənir. Mərkəzdə elmi tədqiqat, rəngkarlıq, qrafika və tətbiqi incəsənət olmaqla 4 şöbə fəaliyyət göstərir. Ən maraqlı iş budur, çünki bu eksponat bizə daxil olanda Ömər Xəyyamın əl yazmaları kimi təqdim olunmuşdur həmin bu yazılar. Ancaq tədqiqatlar zamanı məlum olundu ki, bu Ömər Xəyyama aid deyil, ümumiyyətlə digər şairlərin də şeirləri ola bilər və hətta bu vərəqlər hansısa bir əl yazma toplusunun vərəqləri olmuşdur. Üzərində işlədiyimiz iş Milli İncəsənət Muzeyinə aiddir. 18-ci əsrin sonu, 19-cu əsrin əvvəllərinə aid olan Fransa qabilinidir. Həm toz, həm çirk, həm üzərində itirilmiş hissələri, süzükləri var idi. Süjet xəttində döyüşə gedən döyüşçülərə din xadiminin xeyir-dua verməsi göstərilib. Hər bir eksponat bərpa prosesində bir sıra mərhələlərdən keçir. Təmizlənir, dezinfeksiya olunur, adına elmi pasport açılır. Rənglər, saplar seçilməklə eksponatın üzərində müxtəlif məhlullarla işlər aparılır. Rəngini itirən nümunələrə yeni həyat bəxş olunur. Gördüyüm iş Azərbaycan Dövlət Rəsm Qalereyasından gəlibdir. Toğrul Nərmənbəyovun əsəridir. Əsərin də adı Bayram Qabağıdır. Hal-hazırda gördüyümüz işlərdə təmizlik işləri gedir. Haradasa rəng qatları tökülüb, haradasa zədələnmiş hissələr var. Onun bəzən sifti örtülüb, onunla bağlayırıq. Haradasa bir 24 gün ağır yük altında qalır. Eksponat muzeyə mərkəzə daxil olarkən eksponatın üzərində, yəni çanaq hissəsində, yəni musiqi desək, sazın qabırğa hissələrində aralanmalar var idi. Yəni ki, xırda çatlar, aralanmalar vardı. Biz baxış keçirdik eksponata və üzərində elə muzeyə qəbul olarkən o vaxt sazlarda aşıqları yox idi. Ona uyğun olaraq növbəti aşıqları düzəldildi, ona uyğun olan ağacdan düzəldildi, əlavə olundu və sazın çanaq hissəsində, qabırğa hissəsində aralanmalar var idi. Onu xüsusi alətlə sıxmaqla, yapışqanla yapışdırılıb. Bərpaçı rəssamlar bildirir ki, muzey eksponatlarının mühafizəsi məqsədi ilə temperatur rejimlərinə mütləq əməl olunmalıdır. Bərpadan əvvəl arxeoloji materiallar torpaq və müxtəlif qatlarla örtüldüyündən onlar eksponatın görünüşü barədə çox az təsəvvürə malik olurlar. Gördüyünüz bu naxışlar, bu işləmələr bərpadan əvvəl heç bir izi yox idi. Lakin bərpa prosesi keçəndən sonra, bərpa prosesi tamamlandıqdan sonra, hətta proses gedə-gedə belə artıq onun üzərində hər hansı bir işləmələrin olduğu müəyyənləşir. Bütün işləmələr, bütün yazı olarsa yazılar, naxışlar olarsa naxışlar üzə çıxır və bədii və estetik gözəllik bəxş eləyir. Muzey sərvətləri və xatirə əşyalarının elmi bərpa mərkəzində mədəni irsimizə yeni həyat verilir. Muzeylərin kolleksiyasına daxil olan mədəniyyət nümunələrinin, sənət əsərlərinin və tarixin yadigarı olan eksponatların taleyi etibarlı əllərdədir. Fəridə İsmayılova, Elçin Tağıyev, Mədəniyyət Xəbərləri.